Ay içi. Hı. Şimdi yatıma bax da. Gör nə qəşəngdir. Buna bax. Gör nə gözəldir. Sifarişlərimdən artıq qalmışdı. Dedim evə də eləyim də. Hə də evə də eləyim. Yəni artıq eləmişdim. Bu niyə belə körpədir? O stəkanda elədim də. Kağızım çatmadı, stəkanda elədim. Hə. Səncə bu hansı anormal olub? O normal alıb nədir? Şans baş xarab alıb o. Bu Niyə nə ki? adla alıb bunu? Süfrəsinə qoyacaq, məclisi olacaq. Bunu Hə, ha? hə, nə olub ki? Böyle niyə belə ağappaqdır bu? Ağ götürmüşəm də, o ağ olmalıdır. Çox Çox tünd, olmalıdır axı. çox tünd olmamalıdır. Biraz tünd olmalıdır. Yox, xeyr. Əsl resepti mən bilirəm, çox tünd olmamalıdır. İndi qız məni izləyir. Yox. Hə, Yenə quşladım. hə, yenə quşdadın sən. İndi mən nə edəcəm? Nə deyim qıza? Düzdür, dadını bilir, deyir yaxşıdır, əladır. Deməli, sən dediyi yaxşıdır. Mən Da yaxşıdır ki, sifariş verir də. Yaxşı olmasa sifariş verir. Dediyi bir də yeyirəm. Bunun üçün sərdir, sifariş verir. Dedi nədir? Yox, bunlar nə? Bunlar sifariş verir. Hə. Niyə vermir ki? Yəni bu sözdən sonra məncə verməyəcək. Bu sözdən sonra verməyəcək. Ay gör nə deyirəm mən. Hə. Yaxşıdır, yaxşıdır. Nə bilmirəm, dadına baxacaq birazdan, onda deyirsən. Belə yəni görünüş xoşuma gəlmədi mənə. Gəlmədi? Yox, mən xoşuma gəlmədi. Bu cür nə gözəllik xoşuna gəlmədi sənin. Xoşuma gəlmədi mənə. Day sənə. Didilir bunu. Onu götürmüşəm. Stəkan. Niyə düz didilibsən? Didilməyib. Hə, niyə belə qopub? Didilməyib Müsəlman, o qaynayıb. Nə? Qaynayıb nədir? Qaynayıb. Köpüb də, köpəndə elə olur. Niyə didilibsən? Amma heç kəs əl vurmayıb ona. Hə, bax. Hərəsi bir rəngdədir bunların. Sən niyə hər şeyi bəyənmirsən? Bəyənmədim mən. Bəyənmədin, hə? Yox, bəyənmədim. Sən həqiqətən də mənim çörəyimə bahis olan adamsan. Yox, mən bəyənmədim. Şəxsən mən bəyənmirəm. Deyirən, ay kişi, deyirən yaxşıdır. Nətər yaxşı deyir? Nətər yaxşı deyim nədir? Bu nəyinə yaxşı deyim onu? Day sən sözüm həqiqi yoxdur. Səliqəlidir. Səliqəsizdir. İndi dadına baxandan sonra deyəcəm sən nə formada. Görün istəsən xoşun gəlmədi. Nə olub bunun bu gözəlliyi, bu necə? Mən Yəni sən bunu sevməmsən. Görün deyirəm, o saxlayır. Hə. YouTube'da orada bir iki nəfər var. Hı. Ay, bunlar elə bir, mən. Hı. Biri sual verir ki, yazıb ki, Yapon xortoğumuz var. Yumurtaya bilmir deyir. O verim sənə deyirsən, o sən qalsın sən. Sən niyə eləsən onu? Mən nə bilim, mən onu nə qarım yumurtadacam, o yoxsa nə qaracam mən. O mən niyə deyir? Niyə, həqiqət? O mən bilmədim mən. Biri deyir, papuqayım deyir, yumurtamır. Ay sən bir bax görərə sən papuqayın erkəkdir, dişidir, bəlkə erkəkdir, o yumurtamır. Erkəkdir yumurtatdıracaq. Erkək yumurtamır ki. Hə? Hə. Nədir? Biri deyir ki, qonşu deyir, demir. Deyir, nətər yumurtadaq deyir. Toyuğu deyir. O mədinən. Mən toyuq ginekoloquyam. Toyuq ginekoloqu yazmışam orada. Mən yazırlar ki, ginekoloq var deyir. Toyuq ginekoloqu da olur. Olur ki. Öyle sən də olar ki. Yox, mən elə belə dedim. Mənə ginekoloq elə belə dedim mən. Qələt elədim dedim. Yəni varsa cəmaət getsin də aparsın. Tanıyırsansa de. Tanıyırsansa denə. Ay hardan tanıyacam, elə belə paptı dedim mən. Qoy. Hələ bitirdən yazırsan da elə olar ki, elə deyirsən ki, var elə şey. Soruşuram da, bəlkə bilirsən ki, deyirsən. Bilirsən ki, elə belə deyirsən. dedim. Mən müsəlman elə belə söz dedim. Da sən niyə istərsən ki, indi bu deyirəm? Adam niyə bilirsən, deyirsən ki, var, toyuq ginekoloq olur. Toyuq ginekoloq olur. Olmur. Hay Allah, nə Allah, şükür. Ay gece. Valla soruşuram, olur, olmur. Ay mən nə bilim olur, olmur, mən nə bilim. Baytar həkimi olar da, baytar həkimi var da. Mən nə bilim var, yoxdur. Elə belə dedim. Toyuq bir ildən sonra niyə yumurtamır? Az mən nə bilim niyə yumurtamır az. Bilərsən də yenə. Az yaşın yoxdur. Deyir yumurtayanda deyir səsi götür. Deyir yapon toyuğun var. Deyir yumurtayanda deyir səsi götürür aləmə. Ay yapon toyuğu nə boyda ki? Yapon toyuğu bu boydadır, yumurtası bu boyda.
Ondan çıxan yumurta da zırıq olur da, onda var. Hə, yaxşı da, yaxşı. Yağ vur, belə yağ Yaxşı vur. da, söyləmə. Yağ vur, gör nələr. Efirdəsən ha, kişi, efirdəsən. Hə. Ha, mən verdi sualı, mən cavab o verə bilərəm. Bunu mən nə verə bilərəm? Heç bilmirəm. Hə, kişi, day, nə bilim. Hələ kişi, sənin əlindən məclis danışmırım, bir də. Nə üçün? Elə çəkib bassan efirə. Əbə bəlkə quşladım mən kimlə danışdım. Elə bayaqları quşladım, mən də nətər bunu paylaşım. Şirniyyatım haqqında danışdığım. Lazımdır, paylaşma. Hə, gərək mən paylaşmayam onu. Paylaşma. Sən belə başda quşladı. Adam öz də məni izləyir, sağ olsun. Dur yazılar kişi tərbiyəsizdir. Tərbiyəsizdir də. Mən nə tərbiyəsiz elədim mən? Demədin indi. Hətta sual ver ki, toyuq haqqında dedin. Da indi sən o nağaraq. Nağaraq, nə bilim nağarası. Mən deyir verim sənə yumurta doğur. Mən nağaracam ha toyuğu, bu toyuğu mən nağaracam. Əlacı yoxdur, bəlkə biləsən. Açdırma, vallahi. Bax, deyirsən keçirəm. Açdırma, ağzımı açdırma mən. Bax, açılsa ağzım... Yox, hep mədəni dildə soruşuruq ki, əlacı... əlacı... mədəni dili yoxdur. Onun cavabı mədəni dildə deyil. Bax, mən ağzım açılsa... Nədir ki cavabı? Bax, Allah'ın baba, getdi. Nə gəldi? Nəsə bala, çəksəsə çəkmə. Niyə? Olsa paylaşmayacağım, ay kişi, rahat ol. O sözün şirniyyatımdan sonra paylaşmayacağım, arxayın ol. Az bilmirəm mən. Nəysə. O vaxtda xoruzlar səs götürürdü aləmi. Hə. Xoruzu banlayırdı. Xoruzlarını banlayırdı, qoyurdu yatmağa. Götürürdü, o yağı sürtürdü. Hara? Dalma, ağzını açdırmadan dalına. Yağı niyə sürtürsünüz ki? Yağı sürtəndə qoqqullanmır. Deyir. Xoruz. Hə. Yazıq xoruz. Gəlmir, səs çıxamır. Ay zərlicin. Şirniyyatım nətərdir ondan danış. Şirniyyatı bilmirəm, deyəmirəm. Yaxşı, sür.